Açılış mərasimində Türkiyə tərəfdən Türkiyə Silahlı Qüvvələrinin Azərbaycandakı hərbi atəşesi General-Mayor Küzəl Karaur, Hərbi Əməkdaşlıq Koordinasiya Qrupunun yüksək rütbəli zabitləri və Türkiyənin Azərbaycandakı səfir Hulusi Kılıç iştirak etdi. Artıq sabah xidməti müddəti bitdiyi üçün Türkiyəyə dönən səfir Hulusi Kılıç Azərbaycan ərazisində Türkiyə hərbiçilərinin məzarlarının bugünə kimi qorunmasını, iki ölkə arasında qırılmaz bağların sübutu olduğunu qeyd etdi. Bugün Salyan'da tarihi bir gün yaşıyoruz. Kardeşliğimizin tarihi bir gününü yaşıyoruz. Bu şehitlikler Azerbaycan-Türkiye kardeşliğinin direkleri diyoruz, seneti diyoruz, remzi diyoruz. Bu şehitler olmasaydı bugün de herhalde burada olmazdık diyoruz. Bunu biz demiyoruz, tarihçiler diyor. Yarın Bakü'den ayrılacağım ama ayrılırken içimdeki sevinç gerçekten daha da büyüyecek. Qeyd edək ki, şəhidlərin abidə kompleksi Türkiyənin Azərbaycandakı səfirliyinin maliyyə dəstəyi ilə inşa olunub və gələcəkdə Azərbaycanın digər bölgələrində də Türk şəhidlərinin xatirəsinə abidələr uzadılacaq. Rəhman Məlikov, İlqar Mustafayev, Aynes Salyan.